Deməli, tamaşaçılar, bu bədnam qonşumuz var. Bu Ermənistanın baş naziri Nikol Paşinyan təkcə sərsəm bəyanatları ilə deyil, həm də sərsəm inkişaf strategiyası ilə diqqət çəkir. Təsəvvür edin, adam Ermənistan 2050-ci ilə də inkişaf strategiyasını hazırlayıb. 2050-ci ilə də hələ bunun sağ qalıb-qalmaması sual altında qaldı ki, strategiyanın reallaşması. Ölkələr 2-3 illik strategiyanın reallaşması üçün dərdən qabaqdan çıxır, Paşinyan isə 30 illik strategiya reallaşdırmaq niyyətindədir. Bu bir tərəfə. Bilirsiniz, bu strategiyada gülüş doğuran məqamlardan biri nədir? Paşinyan söz verib ki, Ermənistan əhalisinin sayı 5 milyon nəfər edəcək. Maraqlıdır ki, o bunu necə edəcək? Bəyəm özü qapı qaçıb düşüb bunu reallaşması üçün tər tökəcək? Təbii ki, gülməlidir. Beynəlxalq təşkilatlar və yerli ekspertlər bu strateji sənədə qeyri-ciddi yanaşır. Əhaliyə gəlincə, artıq onlar həyatlarının ən böyük səhvlərini etdikləri anlayıblar. Paşinyan elə ancaq kepkasını taxıb meydanlarda boş-boş danışmaqdan başqa heç nəyə yaramır. Qaldı ki, qapı-qapı düşüb demografik vəziyyəti yaxşılaşdırmaq üçün canpəşanlıq etməsi. Onda bu taqət hardandır. Ermənistanın başnaziri Nikol Paşinyanın inkişaf strategiyasında ən diqqət çəkən məqamlardan biri ölkənin demografik vəziyyəti ilə bağlıdır. Başnazir söz verir ki, 2050-ci ilə də Ermənistan əhalisinin sayı 5 milyon nəfər olacaq. Dünya Bankının göstəricilərinə görə 1991-ci ildə bu ölkədə əhali sayının 3,5 milyondan artıq olmasına baxmayaraq, 2018-ci ildə vətəndaşların sayı 2,951,776 nəfərə inib. Sözü gedən dövr ərzində azalmanın 17% olduğu deyil, isə də iddialar əsasən rəqəm reallığı əks etdirmir. Bundan başqa, BMT-nin İqtisadi və Sosial Münasibətlər Departamentinin əhali bölgüsü haqda açıqlamasına görə, 2050-ci ildə Ermənistan əhalisinin sayı daha da azala, ən yaxşı halda isə olduğu kimi qala bilər. Bu ölkədə vətəndaş sayının azalmasının səbəblərindən biri insanların xarici ölkələrə miqrasiya etmələridir. Səbəblər isə sadədir. Ölkədən əhali, xüsusilə gənclər ona görə çıxıb gedirlər ki, həm ölkənin siyasi gələcəyinə inam yoxdur, gözləyirlər ki, ölkədə yeni bir inqilab olacaq. Yeni inqilab olsa, ümumiyyətlə, Ermənistan tarixin hansı küncünə atılacağını özləri də bilmirlər. Və bundan sonra Ermənistan iqtisadi vəziyyətdə hansı günə düşəcək, bunu da hesablamaq elə də çətin deyil. Eyni zamanda Paşinyanın populist bəyanatlarından beziblər. Politoloqun sözlərinə görə Paşinyan iddia edirdi ki, iqtisadi inqilab edəcək. Lakin işğalçı siyasəti sayəsində düşdüyü blokada şəraitində get-gedə daha da çox sıxılan bir ölkə üçün heç bir iqtisadi inkişafdan söhbət gedə bilməz. Paşinyanın fantastik proqnozları bununla da bitmir. Paşinyan iddia edir ki, yəni çox yaxın zamanlarda ölkəsi iqtisadi gücü baxımından böyük 20-liyin üzvü olacaq. Siz təsəvvür edin ki, bu ifadəni eşitəndə erməni əhalisi hansı hisslər keçirirlər ki, bu qədərmi əhalini ələ salmaq olar? İkincisi, Paşinyan qeyd eləyəndə ki, ölkəsi hərbi gücünə görə Global Power İndeksində 96-cı, 100-cü yerdədir. O isə İ-20 ən inkişaf etmiş, ən güclü hərbi gücü olan dövlətin sıralarına daxil olmaqdan danışır. Bütün bunların fonunda maraqlı bir sual ortaya çıxır. Paşinyan bu böyük fikirləri səsləndirərkən nəyə və kimi arxalanır? Yaxud böyük vədləri yerinə yetirməyə maddi və mənəvi gücü varmı? Ona görə bu utopik fikirləri səsləndirir ki, 2050-ci ilə qədər 21 il var. Ya bu bilinmir hələ bu il gələn hakimiyyətdə qalacaq ya yox. Uzaq hədəfi göstərir və Xankəndinə gəlmədən bir gün öncə bir status yazdı ki, ümumiyyətlə Ermənistan dövləti, Ermənistan dövlət strukturları iflic olub, iflas olub. Yəni o demək idi ki, məndən islahatlardan nəticə gözləməyin. Ona görə 2050-dən danışır, 21 il var. Yəni, o öz olmayacaq siyasətdə. O ki, qaldı Paşinyanın böyük inkişaf strategiyasına rəqiblərinin münasibətinə, mövcud vəziyyətlə bağlı Qarabağ klanı puskudadır. Həm də nəzərə alınmalıdır ki, sabiq prezident Robert Köçəryanın azadlığa buraxılması ilə bağlı Ermənistana Rusiya tərəfdən təzyiqlər də var. Bütün bunlar onsuz da çaxnaşma içində olan Ermənistanda vəziyyətin bir qədər də gərginləşəcəyinə işarədir. Politoloqların proqnozlarına görə bir neçə ay ərzində baş nazir Nikol Paşinyanın mövqeləri ciddi şəkildə zəifləyəcək. Əhalisinin sayını 5 milyona çatdırmaq hülyasını isə yəqin ki, xələfinə ötürəcək. Nərmin Kərim, Sultan Məmmədov, ARB Xəbər.